maşallah babi. Yemeğimi de xaladenin yerbəsinə bura qoyuram. Ağarım, bu da qırıqdır bu təri. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Bax, yeməyim də buradadır, torpağın içindədir. Gördüyünüz kimi yaşayışım mənim budur. Hangi? Azərbaycan xalqının yeməyi, pindi, çörək, kartof. Ərzaqınız budur? Hə, bax budur. Soyutma kartof. Soyutma kartof yersiniz? Bəli. Xeyr, işləmir, köhnədir. Yalnız yeməyimi orada saxlamaqdan ötəri xaladenim yoxdur. Da əldə yaxda qalmasın deyə onu ora qoyub. Sana prezident bax. Orada. Hörmətli prezidentimiz, bax. Hörmətli Mehriban xanımız. Azərbaycan xanımı belə yaşayışla nətər yaşasın? Mən nətər dolanım? Harada gedim işləyim ki, halal öz əziyyətimi namusla qeriyyətlə yiyeyim? Qaranboy rayonuma katiblərinə müraciətə gedirəm. Bütün məmurlara müraciətə gedirəm. Mənə deyir, qapını ört çıx çölə. Get nə ilə, nə yolundan qazanırsan, qazan. Azərbaycan xanıma bu söz yaraşır onu deməyə. Hörmətli deputatımız, sağ səs verdiyim deputatım. Bu gün də yaşıram. Bu da mənim darvazam, evimə girən qapım. Çaqqalların, canavarların əlindən qayırıram çadırı. Səs verdiyim deputatım. Çaqqal canavar gəlir, dəli eləyir qorxumdan ki, yeməsin. Bu şiferi qorxusuz. Hə, bəli. Ağarım, çaqqal gəlir, girir içəri. Qadın xələqləm, qorxuram. Yedi, dişlədi, digər. Harada yatım, hara gedim iğne vurdurum ki qudurmuyum. Valla pis də yaxşı çıxmasın. Sən onu, ay Xalik, əgər varsa qadan, bizə verərdin onu, yalnız özəl... Hə. Şirinova Gülnar, Əli qızı, Göranbay rayonunun Xoylu kəndində yaşayıram. İşlə bağlı müraciət eləmişəm. Xəstəliyə qarşı oldu. Pandemiya xəstəliyindən çıxdığına görə məktəblər bağlandı, işim dayandı, peçində işləyirdim. Ona görə məktəb bağlandığına görə qaldım işsiz. Müraciət elədim, kompüterlə da işləndi üstümdə ki, kompüterlə işləndi. Yazıldı ki, 260 manat mənim adıma iş gedibdi. Onu da məktəb direktoruna görə dedilər, geç soruş ki, bu iş da bağlıdırsa sənin adına iş yerin və bu maaş nəyə görə yazılır ora. O da getdim, soruşdum. O da dedi ki, sənin köhnədən qalan maaşındır. Elə bil ki, o nəzərdə qalıb orada, o çıxıbdır 260 manat. Dəzən dedim, mən bunu nətər eləyə bilərəm. Dedi, get maarif müdürünə. Orada yoxlasınlar, əgər yoxdursa, təmizsən də, təmizlik kağızı kimi al, araş kimi al, səni da təzən indən belə 190-a düşəsən. O da valla getirdim, heç kimi araş zad vermədi. Dedi ki, bu cüaz silmişik, indən belə 190 gəlsə düşəcəkdir. Valla harada müraciət elədim, məşruğa da getdim. Kömək istədim, dedim ki, belə-belə də nə 190 ala bilirəm, nə işim var, nə yardım da məsləhət istədim ki, da verilməyə görə heç biri heç nə köməklik eləmədilər. Çərəsiz qaldım, gəldim hörmətli prezidentimizi, Mehriban xanıma, prezidentimizə, deputatımıza telegrama vurdum. Onun da bildirişi gəlibdir, bu da əlimdədir. Yenə də yol gözləyirəm, hələ Göranboy rayonuna maa heç bir xəbər gəlmədi. Da cavab verən olmadı, səsimə səs verən olmadı. Təzən müraciət qaldım, ona görə sizdən xahiş elədim, çağırdırdım ki, gəlin mənim, baxın, özünüz görün, başsız qadınam, bir dənə evladım var, onu da köçürmüşəm. Tənha yaşırsınız? Tənha yaşıram, heç kimim yoxdur, nə qazaş yerim yoxdur, nə kömək duranım yoxdur. Tək tənhayam, nə əkinim, piçinim yoxdur, heç nəyim.
Torpaq sahəniz var mı? Torpaq sahəm var, qadın xələğiyəm, asfaltdadır, qazanbulaqdır. Əkə bilmirəm, buna xərç lazımdır əhməyə. Ona görə də mən nə ilə əkə bilərəm onu? Da elə məşhurluqda da mahilə sual verdilər ki, torpağım var, əhməyə pişməkdən ötəri. Dedim, mən qadın xələqi nətər gedim, əkim, piçim, buna traktor lazımdır, kişi xələqi lazımdır. Heç nə da eləmədilər, köməklik eləmədilər. Axırı, valla, nervləndim. Buna da məşhurluqda müdürünə, zar müəllimə nervləndim, biraz şey elədim ki, bəs mən nə yiyim, nə içim, nə ilə dolanım. Demə belə deyir, valla, oğlu yox, ər yox, ondan sonra başımda bir köməyim yox. Gedə mən sahələrdə torpaq əkəm, piçəm, gələm, dolanam. Tək qadınam, tənha qadınam. O da qayıtdı, acığı tutdu, dedim, valla, un ala bilmirəm, çörək ala bilmirəm, bazarıq eləyə bilmirəm, sözün açığı. Onu da acığı tutdum, ki, bura dəyirman deyil, produkt deyil. Şığımı, qazımı da keçirdə bilmirəm, istəyirsiniz də yoxladıra bilərsiniz, çeklərim də oduran orada durur, yarısı da əlimdə. 4 aydır, 5 aydır nə qaz pulu keçirdirəm, nə işıq pulu keçirdirəm. Heç kimdə köməyim yoxdur ki, birindən istəyən. Ki, bunları... Biz bura gələndə siz burada təsək yandırırsınız, gördük. Kərmə. Və kərmə deyilər təsək. Bəli, kərmədir, o da odundur. Odundur. Səbəb nədir, niyə odun yandırır? Səbəb qazım yazdığına görə, 4 aydır, 5 aydır valla yazıbdır. Çeklər buduranı əlimdədir, yoxlaya da bilərsiniz. Hı-hı. Nə qədər qaz, işıq pulu hamısı yığılıb, da məcbur qaldım, qazı dayandırmışam. Təzək yandırıram, odun yandırıram, baxa da bilərsiniz peçin böyründə. Yoxlaya bilərsiniz hamısını. Valla sizdən kömək, yalnız kömək istəyirəm ki, mənə bir xadimətçilik iş barəsində. Valla bir böyük vəzifəm yox, diplomum yox. Məktəbdə oxumamışam, sözün açığı. Anam çox uşaqlı olduğuna görə 6-cı sinifə kimi oxuduq da, icad istadım da yoxdur. Mən bundan nə istəyə bilərəm hökumətdən? Yalnız xadimətçilik. Valla, getdim məşhurluğa müraciət elədim, yalvarıram ki, mənə heç olmasa bir xadimətçilik, o yolların qırandan valla pompes yığmağa da gedərəm. Allah haqqı, onun da acığından acıqlandı, nervləndi. Mənə üstümə çıxırdı ki, çıx çölə qapını ört, bura nə un dəyirmanı yeridir, nə produkt mağazinidir ki, mən sana produkt verəm. Mən də məcbur qaldım, gəldim sizə müraciət elədim, indi gücüm sizə çatır, nətər deyim valla. Xahiş eləyirəm sizdən, çox xahiş eləyirəm, mənə köməkliyi eləyəsiniz. Verdi, o da verdi, mən də verdim. Acığı elə ona görə tutdu, dedi, bura produkt dükkanıdır, dəyirman dükkanıdır. Mən sağa duram, bir tay un alan verəm, produkt alan verəm. İşim peç işidir, o da yanmır. Yandıra bilim, yanmır da keçib məktəb bağlanır. Mən sana nətər maaş yaza bilərəm. Mən də dedim, bu nətər maaş yazılmayıbsa, bu kompüterdə... Onu da belə deyək, məktəb də bağlanır, niyə məllimlərə maaş? Dedim, onu da sualını verdim, valla. Allah haqqı, məktəb direktorumuz yolunu qapıdan elə darvazan ağzında danışırdıq. Az qaldı ki, Allah mənlə valla dalaşa. Ki, mən nağarım, sadə cibimdən pul verim. O müəllim uşağı örgədir, kompüterlə dəst keçir. Ona görə də o maaşı alır. Sən peş yandırmırsan, mən sənə nətər maaş yaza bilərəm. Valla, biraz zarafata zaldım, valla onu da deydim. İntasif, valla, heç bir işə yaramadı. Nə qədər dil töydümcə də heç bir işə yaramadı. Valla, hamı da, bax, kəsiviyyət sədrinə də gedib müraciət eləmişəm ki, və sən özün görürsən mənim günüm, tap evimi, eşimi də bilirsən, tənha qaldığımı da bilirsən, başsız qadın olduğumu da bilirsən. Səhət elədim ki, mən bir işə yol qıranda pampestə yığmağa gedərəm, amma təlukə bilim ki, bu 50 manat mənim evimə maaş geçir, qazımı, işığımısa da verim. Heç olmasa çörəyim, suyum cəhənnəm, cəhənnəm. Heç olmasa o qazın işığını verim, işığımı, pulunu verim. O günləri, valla, Göranbay rayonundan gəliblər, qazıma xəbərdarıq eləyiblər qazdan, işıqdan bağlı ki, kəsəcəyik. Valla, mən də... Nə borcum var bu dəqiqə, qaz işığı? 50 manatı qaz pulu borcum var, 25 manatı işıq pulu borcum var. Ondan ötəri, bəli, ondan ötəri işığımı, qazımı da xəbərdarıq elədilər, getdilər. Ona görə də qorxumdan da indən belə yandırmıram, odun yandırıram, kərmək yandırıram ki, verə bilmirəm. Valla, qardaşım biraz, o da fəhlə adamdır, o fəhləli eləyir, 10 manat alırsa, 15 manatını qəndə çaya verir. Qonum qonşu valla köməklik eləyir. Da, əl atırlar da, indi hamı hərənin bir tərəfdən yazığı gəlir, əl atır. Qonum qonşu qardaş olmasa, sən qonş olaraq... Hə, bax, bu damın altındaca öləsiyəm. Kimə də müraciət eləyirəm, hamı da qovalayır. Mən hara müraciət eləyim, ta bilmirəm, valla. Özümdən xəcalət çəkirəm ki, bir də o məmuranın qapısını döyməyim. Döyəndə qapını eləcə üstümə çıxırlar ki, qapını ört çıx çölə ta. Ta mən nə qədər gedim, öz üzümün, ta valla xəcalət çəkirəm onların o boyda qapılarını döyməkdən ötəri. İmamcada haqq, Allaha qaz qallam ki, ta o qədər məcbur qalmışam ki, bir dirət 86 yaşında anam gəlib 2 gün, 3 gün mağara olsa ki, bəşə bu özünü öldürəcək. Ağlaya-ağlaya gəlmişəm ki, da belə yaşamaqdan cid olmasa ondan yaxşıdır.
Mən nətər eləyim? Valla siz də mənə başa düşün. Qadın xələqi, iş yox, pul yox. Çörək, bir tikə çörəkdən ötərim. Mən nə hardan qazanım ki, namusla, qeyriyyətlə o çörəyi qabar əlimlə yiyim. Nə qədər yalvarıram, mümkün deyil. Gəlib içirdik, başını demə belə deyir, papağını götürdü, burada qonşumuz var. 8 dənə uşağı var, oturdu onunla barabar yerdə, sırfada su pişdi. Amma mənim telqramalarıma cavab vermir. Ürək səs alandan sonra artıq gəlmir. Gəlmir. Və bu telqramaların cavabına, ay üzünü görmədiyim deputatımız, bu telqramaların cavabına heç olmasa mənə səs ver, sağa səs vermişəm. Və nətər mənə cavab vermişsən ki, görün bu qadın kimdir mənə telqramalar vurur? Və mən hara müraciət eləyim? Hörmətli prezidentimizə, Mehriban xanıma üz tutub, yalvarıram onlara ki, məni kimi başsızam, qazanç yerim yox. 86 yaşında arvadın iynəsinin dərmanının pulundan o ürəyim ağrıyır. Nə qədər olmasa anamdır, onun iynəsindən, dərmanından kəsir. Mənə hörmət eləyir ki, ay bala, get bu 20 adı, 30 adı, heç olmasa çörək bulu al yine. Hansı ürəyimin vicdanım götürmür, almıram, özüm də gəlirəm, evdə ölürəm. Ay hörmətli prezidentimiz, ay Mehriban xanım, sizə yalvarıram, mənə köməkliyi eləyin. Mənim bu səsimə səs verin. Qadın xələqi bir tikə çörəyi mən namusla, qeyriyyətlə, o bir tikə çörəyi öz əlimin əməyinlə oturum, yiyim. Heç kimə möhtac olmayım, bircə dənə xahişim sizə odur ki, səsimə səs verin. Telefonum nömrəm yoxdur, qonşunun nömrəsini verirəm. Kim mənlə əlaqədər saxlayır, qonşunun nömrəsini verəcəm, onunla köməkli da səsimə səs verəsiniz. Səs vermir, bə mən nətər qaça-qaça gəlirdim, sağ səs verirdim. Hörmətli deputatımız Anar müəllim, Anar müəllim olmalıdır adıda. Bə sən mənim səsimə niyə səs vermirsən? Sinənə döyürdün, gəlirdin baxca, Xoli kəndində baxcada sinənə döydün. Ay qadınlar, ay tənha qadınlar, sizə kömək duracam. Və belə kömək durursan, əlimdə qalıbdır hamısı. Telqramaların heç birinə cavab vermirsən sən. Və mən səsimi kimdən istəyim? Tənha qadınam, heç kimim yoxdur. Bax, bu gördüyüm, bu damda tək qalıram. 86 yaşında arvadın pensiyasından hər ay 20 manat, 30 manat iynəsindən dərmanından kəsib maa verir ki, get çörək bulu elə. Qazın pulum cəhənnəm keçirtmirəm, elə hamısı yığılıb qalıb, ışığımı kəsirlər, qazımı kəsirlər. Və mən kimdən xaş eləyim, mənə köməkliyi eləsin. Bu deputatın görən boyda nümayəndəsi var mı? Var. Getib onun yanına deyimsiz mi? Hə, hə. Nə deyir, o nə deyir? İcraya hakimiyyətində oturur. Valla o da məşğulluğa yolladı məni. Ara əlimə atıramsa, hamısı məşğulluğa yolluyur. Məşğulluqda da gedirəm, adımı yazırlar, nə olsun? Bir aydan sonra, 10 gündən sonra gedirəm, deyir, kompüterdə yoxdur sənin adın. Və mən də deyirəm, bu nətər yoxdur, 10 gündür bura gəlib adımı siyahıya götürmüsünüz, indi də deyirsiniz, yoxdur. Nəysə, başımıza alladıq, bax, beləcə nə məni yolluyurlar. 3 ildə, 4 ildə qalmışam görən boyla xoylun arasında. Valla ondan-ondan maşın pulu dilənirəm. O qonşudan kimana düşmana dalam, bu qonşudan kimana düşmana dalam, hamısı yığılıb belimə. İndi nə ilə verəcəm bilmirəm. Maaş yox, bir şey yox. Nə ilə bu borçları mən qaytarım bilmirəm. Hamı deyir, yazıqdır, eyb yoxdur, alma. Halallıq eləyirlər hamısı. Və mən gedim kimə deyim sözümü mən. Qız var mı? Xeyr, heç nəyim yoxdur. Bircə dənə Allahla mənim aramda bu köhnə televizordu, bunu da qardaşım veribdir. Evində vaxt tutaq kimi oturduğuma görə yazıq gətirib verib ki, Allah heç olmasa bundan başına qat gələn. Bəs sən ərzaqlarınızı nəyədə, harada saxlayırsınız? Heç nə, heç harada. Deyib, bax, o gördüyün o tufovqanın üstündədir, bax, o durana bircədən, o da tufovqan da heç işləmir. Peçin üstündə yuxa sallam, ondan yeyirəm. Heç nə, baxa bilərsiniz, o durana. 050, 582-dir, 48, 10. Aha.